Bismillahirrahmanirrahim. Salam əziz izləyicilər. İnşallah sual-cavab verilişində sizin bizə göndərdiyiniz suallara cavab verəcəyik. İlk öncə bizə təşəkkürlər gəlib, biz də təşəkkür edirik və sual bundan ibarətdir. Əssalamu aleykum, Allah sizdən razı olsun. Amin, belə bir sualım var. Əleykəssalam, Allah sizdən də razı olsun. Deyirlər, dəstəmaz alanda suyu açıq qoymaq vacibdir. Xeyr, belə bir şey yoxdur, vacib deyil. Bəs niyə görə vacibdir? Bəli, vacib deyil. Bəs onda bizim dəstəmazımız düz deyil. Mən dəstəmaz alanda əlimi və üzümü yuyandan sonra bağlayıram və əlimlə üzümün suyunu hər tərəfinə çatdıraraq Qədr surəsini oxuyuram. Sonra suyu açıb qollarımı yuyuram. Qədr surəsini oxumaq vacib deyil. Yəni, oxumasaz da olar. Sonra suyu açıram. Anam bir stəkan su ilə qollarımı yuyuram. Anam bir stəkan su ilə dəstəmaz alır və o suyu gülün dibinə tökür. Hər halda biraz sual uzundur, amma mən bu qədər başa düşdüm bu sualdan ki, əvvəla o ananız deyirsiniz, dəstəmazın suyunu gülün dibinə tökür. Bəli, lap yaxşı. Məkruhdur ki, bəyənilmir ki, çirkab bir yerə geçsin dəstəmazın suyu. Elə gülün dibinə, ağacın dibinə tökülsə yaxşıdır. Amma bu o demək deyil ki, biz evlərimizdə adi, belə deyək, kanalizasiya xəttlərinə axan krantlarda dəstəmaz ala bilmərik. O dəstəmaz düzdür, heç bir eybi yoxdur. Və suyu açıq qoymaq da və yaxud da bağlamaq da vacib deyil. Sadəcə burada israf bir məsələ var ki, su ona görə tez-tez bağlayırlar ki, israf olmasın. Amma burada növbəti bir məsələ bundan ibarətdir ki, üzü ki yuduz, sağ qolu yuduz, sol qolu yuyanda suyu ki götürüb tökürsünüz qolunuza, onda istəsəz ki, məsələn, məs çəkəcəksiniz sol qoldan sonra başınıza, ayaqlarınıza, su çox axmasın, israfın qarşısını almaqdan ötürü adətən 2 dəfə yumaq müstəhəbbidir də qolu. Bir dəfə vacibdir, 2 dəfə müstəhəbdir. Elə üzdən o biri qolu da fərqi yoxdur. Birinci dəfə vacibdir, ikinci dəfə müstəhəbdir. Sol qolu yuyanda ikincisini töküb yumaq istəyəndə sol əlinizlə elə bağlayın və başlayın sol qolunuzu yumağa. Ki, krant da orada bağlandı və yuyandan sonra başa və ayaqlara məs çəkəcəksiniz. Bu ona görədir ki, məsələn, insan ikinci dəfə suyu töküb qolunu yuyandan sonra krantı bağlasa, gərək diqqətli olsun ki, o krantın üstündə əlavə su olmasın. Çünki məs çəkəcək, məsun suyu kənar suyu sayılmamalıdır. Yox, əgər krantın dəstəyi qurudursa, heç bir eybi yoxdur. Yuyandan sonra bağlayıb başına məs çəkə bilər. Ki, adətən sulu olur və ona görə orada israf olmasın deyə bağlayırlar və dediyimiz kimi dəstəmazda da əlavə su sayılmasın deyə, kənar su sayılmasın deyə məsun suyu, ona görə də ikinci dəfə tökəndən sonra, elə daha doğrusu qabaq, ikinci dəfə tökməmişdən qabaq suyu bağlayın, ondan sonra sol qolunuzu yuyun. Bu qədər. Növbəti bir məsələ, yenə də təşəkkürlər gəlib, biz də təşəkkür edirik, Allah razı olsun. Hacı, salam aleykum, əleykəssalam, toyda oynayan niyə cəhənnəmlikdir? Çox sağ ol. Hacı, mən yuxuda səni və rəhmətlik Hacı Şahini birlikdə gördüm. Allah haqqı hər üçümüz bir masa arxasında oturmuşduq. Allah Hacıya da rəhmət eləsin. Bütün dünyadan köçən din xadimlərinə, ruhanilərə, alimlərə Allah rəhmət eləsin, qalanlarını hifz eləsin və inşallah sizin də bu yuxunuzu Allah xeyrə calasın. Amma burada ki, deyirsiniz, toyda oynamaq niyə cəhənnəmlikdir? Ümumiyyətlə, oynamağın özü, rəqs etməyin özü haramdır və günah sayılır, bu işdən gərək çəkinəsiz və buna icazə yoxdur. Növbəti bir sual, İmam Zaman əleyhissalam zuhur edəndə inşallah cümə namazı hər bir müsəlmana vacib olacaq. Ümumiyyətlə, cümə namazının vacibliyi 2 cürdür. Bir var məsum imamın qeyb dövrü, bir də var məsum imamın zuhur dövrü. Məsum imamın qeyb dövründə, ki, hal-hazırda biz qeyb dövrünü yaşayırıq, cümə namazı vacibdir, amma vacibi təxiridir. Çünki bilirik ki, vaciblərin növləri var.
Vacibi təxiri var, vacibi kifayi var, vacibi təyini var. Yəni, bir neçə cür vacibin növü var. Məsələn, vacibi kifayi budur ki, eyni anda bir iş hamıya vacibdir, amma biri eləsə, o birisilərinin boynundan götürülür. Məsələn, salamın cavabını vermək kimi, əgər bir nəfər deyək ki, bir neçə adama salam verirsə, onun salamını qaytarmaq hamıya vacibdir. Amma içimizdən biri o salam verənin cavabını qaytarmış olsa, o birisilərə ələykəssalam demək vacib deyil, yəni o birilərinin boynundan götürülür. Buna deyirlər vacibi kifayi, ki, məşhur bir vacib növüdür. Vacibi təxiri də var. Vacibi təxiri nədir? İxtiyar sahibisən sən. Yəni, eyni vaxtda sənə bir neçə dənə şey vacib olur, amma birini eləsən, o birisilər ehtiyac yoxdur ki, ixtiyar sahibisən, hansını istəyirsən, onu elə. Məsələn, Ramazan ayında kəffarə, adamın boynuna kəffarə gəlir. 3 dənə şeydən biridir. Ya bir qul azad eləməlisən, indi qul yoxdur, bu hökm götürülüb. Hər halda da yəni bu şəri hökmdür. Ya bir qul azad eləməlisən, ya 60 gün, o bir gün qəzadan əlavə, kəffarə olaraq bir günü batil elədiyin üçün kəffarə orucu tutmalısan 60 gün, ya da 60 nəfər fəqirə taam verməlisən. Bu kəffarə vacibdir, üçü də, amma təxiri vacibdir. Yəni, ixtiyar sənin əlindədir, seçim sənin əlindədir. Hansını istəyirsən, onu elə. 3 dənə şeydən birini eləyəcəksən. Vacibi təxiri, İmam Zaman əleyhissalamın qeyb dövründə cümə namazı belə deyil ki, vacib deyil. Vacibdir, amma vacibi təxiridir. Yəni, cümə günü zöhr vaxtı, günorta vaxtı sənə 2 namaz vacibdir. İkisindən biri vacibdir daha doğrusu. Zöhr namazı və cümə namazı. İndi seç, hansını istəyirsən, o cür qıl. Əlbəttə, alimlərimiz buyururlar ki, qeyb dövründə cümə namazı vacibi təxiri olmasına baxmayaraq, yaxşı olar ki, bəziləri buyururlar, ehtiyata əsasən cümə namazını qılmaqdan əlavə zöhr namazını da qılsınlar. Hər halda bu, qeyb dövrünə aid olan cümə namazının vacib növüdür. Amma İmam Zaman əleyhissalamın zuhuru dövrü, ümumiyyətlə məsum imamın zuhuru dövründə bu vacibi təxiri olmayacaq, vacibi təyini olacaq. Yəni, belə deyil ki, seçim sənin əlindədir, istəyirsən zöhr namazını qıl, istəyirsən cümə namazını qıl. İmam Zaman əleyhissalamın zuhuru dövründə artıq cümə namazı vacibi təyinidir. Yəni, sən hökmən gərək cümə namazını qılasan. Növbəti bir sual. Allah 18 min aləmə əmr etdi. Əraf surəsi 11-12-ci ayələr. İsra surəsi 61-65-ci ayələr. Bugündən Adəmə səcdə edəcəksiniz. Şeytandan başqa hamı Allahın əmrini yerinə yetirdi və torpağa səcdə etdi. 6000 il ibadəti olan şeytan dedi, Adəm torpaqdan yarandığı üçün mən torpağa səcdə etməyəcəm dedi. Kafir oldu. Demək, torpağa səcdə etməyənlər kimin ardınca gedir? Burada torpağa səcdə etmək yox, Həzrəti Adəmə səcdə etmək. Çünki Quran buyurur, fəqulna lil mələikəti üscudu li Adəmə. Səcdə edin Adəmə. Ümumiyyətlə, səcdədə 2 məsələ var. Gərək bunlar bir-birindən ayrıla. Bir var məscudun ləh, bir var məscudun əleyh. Bir var sən kimin üçünsə səcdə edirsən. Bir də var nəyinsə üzərinə səcdə edirsən. Nəyinsə üzərinə səcdə etmək, onsuz da səcdədə sən alnıvı, başını nəyinsə üzərinə qoymalısan. Torpaq olsun, daş olsun, nəyinsə üzərinə qoymalısan. Bu məscudun əleyhdir. Yəni, səcdə zamanı başını üzərinə qoyduğun hər hansı bir şey. Amma bir də var məscudun ləh. Yəni, kim üçün səcdə edirsən? O Allahdır. Məscudun ləh Allahdır, məscudun əleyh torpaqdır. Biz indi torpağı götürüb məscudun ləh hesaba ala bilmərik ki, torpaq məscudun ləhdir. Mən torpaq üçün səcdə edirəm. Yox, torpağa səcdə edirəm, amma Allah üçün səcdə edirəm. Allah üçün səcdə etmək başqa, torpağa səcdə etmək başqa. Orada fəqulna lil mələikəti üscudu li Adəmə. Səcdə edin Adəmə. Bəli, səcdə zamanı indi başı bir yerə qoymaq lazımdır da. Burada da Həzrəti Adəmə səcdə əmri gəldi ki, Adəmə səcdə edin. Bəli, iblisdən başqa bütün mələklər səcdə elədi. İblis səcdə etmədi və nəticədə
bilirik ki, Allah dərgahından qovuldu. İmam Zaman əleyhissalam zuhur edəndə ərəbcəsini deyə bilərsiniz, kürəyin Kəbə evinə söykəyəcək, özünü İmam Hüseyn əleyhissalamla tanıtdıracaq. Bəli, İmam Zaman əleyhissalam Kəbədə zuhur edəcək, arxasını Kəbəyə söykəyərək, bütün dünya əhlinə, ya əhləl aləm, ey bütün aləmin əhli söyləyərək, Ənəbnul Hüseyn, mən İmam Hüseyn əleyhissalamın oğluyam, əlləzi qətəluhə ətşana, o Hüseyn ki, onu susuz şəhid elədilər. Biz bilirik ki, İmam Zaman əleyhissalam Həzrət İmam Hüseyn əleyhissalamın intiqamını alacaq. Nəinki İmam Hüseyn əleyhissalamın, elə bütün peyğəmbərlərin, imamların intiqamını alacaq. Bu mənada ki, heç bir peyğəmbər və imam yer üzündə kamil surətdə tövhid hakimiyyətini qura bilmədi. Bu, ona görə yox ki, onun gücü yox idi. Gücü var idi hər cəhətdən, amma şərait buna imkan vermirdi. İmam Zaman əleyhissalamın zuhurunda şərait yarandığı halda ağa zuhur etdikdə, bəli, özünü İmam Hüseyn əleyhissalamla tanıtdıraraq və özü də buyurur ki, Həzrət Fatimə-i Zəhra salamullahi əleyha mənim üçün ən gözəl nümunədir və Həzrəti Zəhra salamullahi əleyhanın övladı kimi özünü tanıtdıraraq bütün dünya əhlinə səslənəcək və sanki həmin o İmam Hüseyn ağanın Kərbalada axıdılan qanının intiqamını almağı İmam Zaman əleyhissalam bütün dünyaya çatdırmış olacaq bu sözlə. Əssalamu aleykum, aleykəssalam. Hacı, Allah sizdən razı olsun. Allah sizdən də razı olsun. Allah ömrünüzə və elminizə bərəkət versin. Bir sualım var. İnsan cünub halında, cünub halı, yəni boynuna cənabət qusulu gələn adama deyirlər. Cənabət qusulun adına deyirlər. Cünub o adam ki, boynuna qusul gəlib. Bəli, cünub olanda ölsə, ölü yuyulan zaman ona meyit qusulu ilə birlikdə cənabət qusulu da verilməlidir. Xeyr, ehtiyac yoxdur. Elə meyit qusulu hamısını əvəz eləyir. Növbəti bir sual. İmam Hüseyn əleyhissalamın eşqi aşkara çıxdı Kərbəlada və İmam Hüseyn əleyhissalamın eşqi rüsvay oldu yaxşı mənada. Buna bir neçə dəqiqə işarə edə bilərsiniz. İmam Hüseyn əleyhissalam eşqini gizlədirdi. Allah isə Kərbəlada aşkar etdi və imam eşqi ilə yaxşı mənada rüsvay oldu. Bəli, bu belə bir söz var. Böyük alimlərdən birinin qəşəng sözüdür ki, İmam Hüseyn əleyhissalamın eşqi Kərbəlada aşkar oldu. Yəni, eşq rüsvay oldu. Belə bir yaxşı mənada götürsək bu sözü. Eşq rüsvay oldu, yəni faş oldu. İmam Hüseyn əleyhissalam, ümumiyyətlə Allah aşiqləri öz eşqlərini gizlədiblər. Və sonda da Allah özü vəd verib, söz verib ki, o eşq ki mənə var, mən onu bütün dünyada aşkar eləyərəm. Bunun sadəcə yolu budur ki, insan həmin eşqi yaşadığı müddətdə gizlədir və gizlətməlidir də. Əsl aşiqlər, Allah övliyaları bu cür olublar. Onlar istəməyiblər, məsələn, eşqləri bilinsin, aşiqlikləri bilinsin. Nəinki aşiqlikləri, ya, hələ yaxşı əməlləri də istəməyiblər bilinsin. Amma Allahın iradəsi budur ki, o əməl ki, Allaha xatirdir, o sevgi ki, sırf Allahadır, bəli, o əməl, o sevgi heç vaxtı küncdə bucaqda qalmayacaq. O, balaca bir əməl də olsa, küncdə bucaqda yerinə yetirilən balaca bir əməl də olsa, Allah o əməli o qədər böyüdəcək ki, bütün dünya o əməldən danışacaq. Məsələn, Həzrət Əli əleyhissalamın məsciddə üzük verməsi. Məscidin bir güşəsində ağa namaz qılırdı, rükû halında üzük verdi fəqirə. Amma görürsən, Quran da bundan danışır, hədis də bundan danışır, şair də bundan danışır, məddah da bundan danışır, alimlər, minbər ustadları, hamısı 1400 ildir bu hadisədən danışır ki, Həzrət Əli əleyhissalam rükû halında zəkat verdi. Yəni, qapısını açıb ambar-ambar qızıl paylayanlar, gümüş paylayanlar barəsində heç bir söz olmadı, amma məscidin bir güşəsində bir üzük verildi, hamı ondan danışır, özü də
əsrlərdir. Yəni bu artıq Allahın o iradəsinin gerçəkləşməsidir ki, Allah istəyir ki, bu əməl ki Allaha xatir görüldü, bu əməl gizlində qalmasın. Eşq də belədir, aşiqlik də belədir. İmam Hüseyn əleyhissalamın Allaha olan eşqi, nə zaman insan o eşqi görə bilər? O eşqə, insana bir aşiqə bəla gələndə, bəla gəldikcə eşq üzə çıxır. İmtihan gəldikcə, imtihan ağırlaşdıqca Allaha olan sevgi biraz da artır. Bu, eşqin, belə deyək, aşkar olmasıdır, Kərbalada faş olmasıdır. Növbəti bir sual, bir insanın övladı süni mayalanma ilə dünyaya gəlsə, şəri olaraq halaldır. Bəli, halaldır, o uşaq halaldır və bu işin də heç bir eybi yoxdur. Yəni, süni mayalanma şəri cəhətdən qəbahətli bir əməl, haram bir əməl sayılmır. Sadəcə burada müəyyən haram cəhətləri ola bilər bu işin ki, məsələn, naməhrəmin toxunması kimi və başqa bir neçə işlər var ki, o haram ola bilər. Amma prosesin özü, əməlin özü dinimiz, şəriətimiz nöqteyi nəzərindən halaldır və heç bir eybi yoxdur. Dünyaya gələn uşaq da halaldır, təmizdir, pakdır və inşallah ki, müsəlmandır. Növbəti bir sual, salam, aleykəssalam, Allah sizi iki cahanda üzünüzü ağ eləsin. Allah razı olsun, bahəm inşallah. Sualım budur, nə üçün Həc surəsində 2 dəfə səcdə ayəsi var? Nə üçün Səcdə surəsində 2 dəfə səcdə ayəsi var? Ümumiyyətlə, Quran-ı Kərimdə səcdə ayələri 14-15-ə yaxın surədə var. Sadəcə onlar 2 yerə bölünür. Vacibi səcdə ayələri olan, qeyri-vacib səcdə. Vacibi səcdəsi olan ayələr Ələq surəsində, Fussilət, Nəcm və bir də Səcdə 4 dənə surədədir. Yəni, onları adam oxuyanda, eşidəndə gərək səcdə eləsin. Amma başqa surələrdə olan ki, Həc surəsində 2 dəfə deyirsiz gəlib, bəli, elədir, 2 dəfə gəlib. Bunun bir səbəbi yoxdur. Sadəcə orada Allah Teala hər bir şeyin Allaha səcdə eləməsindən danışır, ona görə gəlib. Ki, orada bir ayədə zahirən yadımdadır ki, Ələm tərə ənnəllaha yəscudu ləhu mən fis-səmavati vəl-ərd, yerdə və göydə hər bir şeyin, hər bir varlığın Allaha səcdə etməsini görmürsənmi? Yəni, Peyğəmbər Allah Teala buyurur. Yəni, səcdədən danışır ona görə. Amma hər halda oradakı səcdə, vacibi səcdə deyil. Növbəti bir sual, Mövla sözünün və zikr sözünün lüğətdə əsl mənası nədir? Mövla ağa və rəhbər deməkdir, dost mənasında, köməkçi, himayə eləyən mənasında da gəlib. Quran-ı Kərimdə işlənən bir sözdür, vəli sözü, övla sözü, vilayət sözü, bunlar Quran-ı Kərimdə işlənən sözlərdir. Amma əsl lüğətdə mənası, yəni iki şeyin və yaxud da iki kəsin fasiləsiz və məsafəsiz olaraq bir-birinə yaxınlığı deməkdir. Məsələn, Ən-nəbiyyü əvla bil-mü'mininə min ənfusihim. Peyğəmbər möminlərə onların özlərindən də övladı. Övladı yəni yaxındır. Allah da həmçinin, yəni Allah, Peyğəmbər, insanların vəlisidir deyəndə, mövlasıdır deyəndə, yəni onlara çox yaxındır. Və yaxınlığını nəzərə alıb, deyirik ki, bəli, həmin o Allah və yaxud da Peyğəmbər insanın nəyi sayılır? Ağası sayılır, rəhbəri sayılır, kömək edəyəni, himayə edəyəni və ixtiyar sahibi sayılır. Bir sözlə, sahibi ixtiyar. Yəni, insanın bəzən ixtiyarı başqasının əlində olur, amma əsasən insanın öz əlində olur. Məsələn, qızın vəlisi deyirlər, atasıdır. Yəni, ixtiyar sahibi atasıdır. Onun icazəsi olmadan qız ərə gedə bilməz, kəbin kəsdirə bilməz. Mövla sözü bu deməkdir. Məsələn, Həzrət Əli əleyhissalamın barəsində gəlib ki, mən kuntu mövla fəhəzə Əliyyum mövla. Mən kimin mövlasıyamsa, Əli onun mövlasıdır. Yəni, ağası və rəhbəridir. Zikr sözü də yəni xatırlamaq, yada salmaq ki, bu da Quran-ı Kərimdə işlənən bir sözdür. Zikr elə, yəni xatırla, yada sal. Növbəti bir sual, salam, ana oğulla pişnamaz qıla bilər.
yəni cəmaət namazı demək istəyir. Kişinin qadına iqtida eləməsi düz deyil. Yəni qadın pişnamaz dayana, kişi ona iqtida eləyə, fərqi yoxdur. Məhrəm və yaxud da naməhrəm fərq eləməz, olmaz. Amma kişi dayana, pişnamaz, qadın ona iqtida eləyə, bu olar. Bunun heç bir eybi yoxdur. Amma hər halda orada da pişnamazlığın şərtləri var ki, o gərək yerində ola. Növbəti bir sual, Meyrac gecəsində hədislərə əsasən Peyğəmbərimiz Allah Taala ilə Həzrət Əli əleyhissalamın səsi ilə danışıb, düzdür? Bəli, Həzrət Əli əleyhissalamın fəzilətlərindən biri də budur ki, Peyğəmbərimiz Meyraca gedəndə Allah Taala səs yaradıb və Peyğəmbər təbii ki, bir səs olmalıdır ki, onunla danışsın. O da Həzrət Əli əleyhissalamın səsi olub və Peyğəmbər o səslə danışıb. Abdullah ibn Ömər, ikinci xəlifənin oğlu Abdullah bu rivayəti nəql eləyir. Əhl-i sünnə alimlərindən olan Xarəzmi Əl-Mənaqib kitabında bu hədisi gətirir ki, Peyğəmbərdən səhabələr soruşdular ki, sən Meyrac gecəsində Allahla hansı səslə, hansı dildə Allah səninlə danışdı? Peyğəmbər buyurdu ki, Allah mənə Həzrət Əli əleyhissalamın dili ilə, səsi ilə müraciət eləyirdi, xitab eləyirdi. Və bu barədə Peyğəmbərimiz danışır və sonda da buyurur ki, bu məni çox aram eləyirdi, məni çox rahatlayırdı. Bəli, Quran-ı Kərimə də nəzər salanda görürük ki, Allah Taala'nın Peyğəmbərlərlə danışığı mələk vasitəsindən olub, birbaşa olub və bir də pərdə arxasından, min vərai hicabin, məsələn, necə Həzrəti Musa Peyğəmbərinin Quran-ı Kərimdə də var ki, bir nur şəklində ağac vasitəsi ilə, yəni pərdə arxasından, min vərai hicab Quran ayəsidir, yəni hicab arxasından danışırdı. Burada da məlumdur ki, məsələn, Allah Taala orada Həzrəti Musa Peyğəmbərə buyurur ki, inni ənəllah, fə'budni, həqiqətən mən Allaham, mənə ibadət elə. Həzrəti Musa Peyğəmbərlə danışır. Bəli, bu hicab arxasından danışıqdır. Burada da səsin olması lazımlı bir haldır ki, Peyğəmbər həmin o səs vasitəsilə, hicab arxasından olan səs vasitəsilə danışsın. Yəni bu hədislərdə, dediyim kimi mənbəsində dedim, gələn bir fəzilətdir ki, Əli əleyhissalamın barəsində. Növbəti bir sual, müsəlmanlar nisa təvafını etdikdən sonra İbrahim Peyğəmbərin məqamında namaz qılmasa təvaf batıl olur. Burada Allah dostuna olunan hörmətdən gedir söhbət. Bəli, Quran-ı Kərimdə var ki, vəttəxizu min məqami İbrahimə musalla. Həzrəti İbrahimin məqamını, o dayandığı yer ki var, hal-hazırda da indi var, Kəbədən biraz aralı. Oranı özünüz üçün müsəlla seçin, müsəlla tutun. Müsəlla yəni insanın namaz qıldığı yer. Məqam-ı İbrahimdə namaz qılın. Bizim şəriətimizdə məqam-ı İbrahimdə təvaf namazı qılmaq vacibdir. Belə ki, daha doğrusu məqam-ı İbrahimin arxasında. Elə dayanmalıdır insan ki, məqam-ı İbrahim namaz qılanla Kəbənin arasında olsun. Yəni, Kəbədir, məqam-ı İbrahimdir, sonra məqam-ı İbrahimin arxasında bacardıq qədər yaxın ərazidə namaz qılın. Amma məqam-ı İbrahimdən qabağa keçib, orada Hicr İsmail də var, təvaf namazını orada qılmaq olmaz, bu batildir. Dediyim kimi, bir də təkrar edirəm, təvaf namazını gərək elə qılasan ki, məqam-ı İbrahim Kəbənə sənin aranda olsun. Məqam-ı İbrahimin arxasında. Bəli, ola bilər ki, indi orada cəmiyyət çox olsun, izdiham çox olsun. Bacardıq qədər məqam-ı İbrahimin arxasında namaz qılmaq lazımdır. Biraz sağ-sol tərəfdə də olar, amma hər halda gərək arxa tərəfə düşsün. Belə olmasa namaz batil sayılacaq. Növbəti bir sual, Kərbəla ziyarətinə gedən şəxsin ömründən hesablanmır. Bu hədisi deyə bilərsiniz, geniş izah edə bilərsiniz. İmam Cəfər Sadiq əleyhissalamdan nəql olunur. İmam Rıza əleyhissalam buyurur ki, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, İnnə əyyəmmə zairil Hüseyn la tuhsəb min ə'marihim. Deməli, İmam Hüseyn Əlağanın ziyarətçilərinin günləri gedib qayıtmaq, həm getmək, həm qayıtmaq. Günləri ömürlərindən sayılmır. Ömürlərindən sayılmır. Və la tuaddu min
acalihim, əcəllərindən o müddət, ömür müddəti ki var, onlardan sayılmır. Bəli, hədislərdə bu gəlir. Bu da əlavə bir o təbii ömrə, təbii əcələ əlavə sayılır. Yəni, İmam Hüseyn əleyhissalamın ziyarətində insanın sərf elədiyi günlər Allahın insana verdiyi xüsusi bir mükafatdır ki, İmam Hüseyn ağanın hörmətinə insanın ömründən sayılmır. Allah Teala hər birimizə İmam Hüseyn əleyhissalamın ziyarətini qismət eləsin və hər birimizə Allah vəlisini sevib ona itaət eləməyi nəsib eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh.